Mən sadəcə düzgün bildiyim nədirsə, onu eləyirəm, əzizlərim. Yəni, bu düzgünləri, bu gerçəkləri, bu həqiqətləri sizə çatdırıram. Mənim yenə deyirəm, bütüm yoxdur, bütüm ola da bilməz. Kim də mənim qarşıma büt qoysa, o bütü götürüb onun kəlləsində qıraram. Büt yaxşıdır, bütü oxşa, əzizlə, bütxanəni də bütlərdən təmizlə. Məhəmməd sallallahu salam ilk işi nə oldu? Bütxanəni dağıtmaq oldu, bütləri qırmaq oldu. Və bizim də ilk işimiz Azərbaycanın azadlığına gedən yol, Ağ Saraya, Prezident Sarayına gedən yol o bütlərin qırılmasından keçir, o bütlərin dağıdılmasından keçir. İstəyir iqtidarın bütü olsun, istəyir müxalifətin bütü olsun. Yəni, iqtidarın da bütü Əliyevdir, Heydər Əliyev, müxalifətin də bütü Əbülfəz Əliyevdir. Və bu insanların hər ikisi Azərbaycan xalqına qarşı ən qatı cinayətləri törədiblər. Fakt budur da, o Makedon deyirik, öz aramızda Aton dezertirdi da, yəni kim deyə bilər ki, Əbülfəz Əliyev Fərrari deyil? Azərbaycan Respublikasının gəlin qanunvericiliyi prizmasını yanaşaq, cinayət prosessual məcəlləsi ilə, cinayət məcəlləsi ilə gəlin yanaşaq. Yəni bir əskər, sıravi əskər müharibə şəraitində öz başına öz döyüş postunu tərk eləyirsə, bu nə deməkdir? Fərrarilikdir. Yəni bunu zabit heyəti tərk eləyirsə, bu ondan da ağır cinayətdir, çünki bu demək zabitin günahı əskərin günahından da olduqca böyükdür. Yəni bunu komandir eləyirsə, bölük komandiri, polk komandiri, briqada komandiri eləyirsə ondan 10 qat, 100 qat böyükdür. Bunu ölkənin ali baş komandanı, müdafiə naziri də yox, ali baş komandanı hansı ki əlini Azərbaycan Respublikasının konstitusiyasına və Qurana əl basıb and içir ki, xalqa sədaqətlə xidmət eləyəcəm. Bu adam qaçırsa, öz postundan qaçırsa, kimdir bu adam? Fərraridir. Mən də bunu deyirəm, Fərraridir. Mən bunu təhqir eləmirəm ki. Fərrarilik eləyib, bəli bu adam. İndi sual olunur. Xeyir olay, burad, sən Fərrarini gətirib mənə qəhrəman kimi sırmağa çalışırsan. Qəhrəman bilirsiniz kimdir? Qəhrəman Əliyar Əliyev idi, qəhrəman Allahverdi rəhmətli idi, qəhrəman Mehman Ələkbərov idi, hansını ki, fahişəli ilə arxadan vurduz, öldürdüz. O cür qəhrəman, Arabo dəstəsini məhv eləyən adam. Qəhrəman Rövşən Cavadov idi, adını qanla yazdı tarixə. Qəhrəman bu adamlar idi, Mübariz İbrahimovdu qəhrəman. Bu saxta qəhrəmanları niyə gətirib bizə? Biz o qədər yəni loxuq ki, bizə gətiribsiz saxta öz qəhrəmanlarınızı sırıyasız. Qəhrəman bilirsiniz kimdir? Döyüş meydanında şücayət, igidlik göstərən, şəhid olan, yaralanan, kontuziyalan. Qəhrəman bu adamdır. Qəhrəman bilirsiniz kimdir? Bax, o qız mənim bacımdır. Bütün sənədləri məndə var. Sərçə ləqəbli snayper var idi. Laçında döyüşürdü. 3 dəfə yaralanıb. Veteran hüququ tanımadı o qızın. Azərbaycanı tərk elədi, getdi. Vidadi Qarayev, dostum, qardaşım, Vidadi Qarayevin bacısıdır, bizim Şamaxıdandır. Laçın cəbhəsində 3 dəfə yaralanıb bu qız və neçə dənə dığa gəbərdib. Qəhrəman o qızdır. O qızı bugün kim tanıyır Azərbaycanda? Sərçə rəqəbli snayperi neçə adam tanıyır? Döyüş meydanında hünər göstərib, 3 dəfə yaralanıb, qardaşı ilə eyni cəbhədə vuruşub. Qardaşı da Qarabağda döyüşürdü, özü də getdi qardaşı ilə döyüşdü. Cavan qız uşağı idi. Qəhrəman o qızdır mənim üçün. Ona mənim canım qurbandı. Onun ayağını qoyduq yerdə başımı qoyaram. Amma Fərrarini dezertiri gətirib bəs süründə 26 il bu. Sizə sərf eləyir bu. Bilirsiniz nəyə görə sərf eləyir? Onu qəhrəman yaratmaq, ondan qəhrəman obrazı düzəltmək. Bugün iqtidarın Heydər Əliyevin bütünü ayaq üstə saxlayan mif, dəmir beton fundament Əbülfəz Əliyev idoludur. Əbülfəz Əliyevin bütü qırılan günü Heydər Əliyevin bütü də başını qoyacaq yerə. Bunu bir dəfəlik bilin. Fikir verin. Əbülfəz Əliyevin müdafiəsinə kimlər qalxmadı? Leyla xanım bu danışandan sonra. Real TV də onun müdafiəsinə qalxdı. İqtidar da onun müdafiəsinə qalxdı. Nə oldu bəs dünə nəzən siz buna qarşı müxalif ediniz? Burada Məhəmməd yazır ki, Ziya Bünyadov ağzından güllələndi. Ziya Bünyadovu da ona görə güllələdilər ki, Ziya Bünyadov da aydın adam idi. Baxmayaraq ki, müəyyən müddət onu Heydər Əliyev istifadə elədi. Rəhmətli Xudu Məmmədov ürək keçməsindən dünyasını dəyişmədi. Allahın izni ilə nə vaxtsa Azərbaycanda biz respublikamızı bərpa eləyəndə
mütləq, mütləq Xudu Məmmədov ekskumasiya olunmalıdır, ekspertiz aparılmalıdır onun üzərində. Mən istisna eləmirəm ki, Xudu Məmmədovu bunlar zəhərlədilər, öldürdülər. Yəni, bilirsiniz da, indi elə bir zəhərlər var ki, yəni o zəhər ürək keçməsi göstərir. Yəni, bilirsiniz nəyə görə? Xudu Məmmədov o boy da böyük nəhəng bir şəxsiyyət idi ki, Xudu Məmmədov saxqalsaydı, tribun ya bu qüqqülülər çıxıb lider ola bilməyəcəkdilər onun şəxsiyyəti qarşısında. Yəni, o nəhəngliyində şəxsiyyət idi o Xudu Məmmədov. Yəni, bilirsiniz nətərdir, dostlar, da yetər də, bura qədər bəhsi. Yəni, qulağımızda da əriş asmağa yer qalmayıb. O ki, var ərişdəni astınız, yediniz, dağıtdınız, indi bəhsizdir, indi çəkilin kənara. İndi artıq həqiqətlərin vaxtı gəldi.